Hər vaxtınız xeyir, Gülnara xanım. Vaxtınız xeyir olsun. Və siz müraciət eləmişsiniz, bir qrup vətəndaş müraciət eləyib ki, biz istəyirik çıxış eləyək, danışaq və biz hansısa bir fakta sahibik, biz eşidirik sizi, buyurun. Sizcə, uşaq niyə dünyasını dəyişdi belə bu qısa bir zamanda? Bu qısa bir zamanda, ola bilməz. Çünki bu həmin bu insan bu uşağı neçə illərdir ki, döyürdü. Arvadını da öldürür. Onun bundan qabaq onun yoldaşı var idi. O da rəhmətə gedib, elə onun əlindən, o dərəcədə bu uşağı döyürdü. O cür bu arvadını döyürdü bu insan. Bu uşaq qış vaxtında yerdə yatırdı, çöldə yerdə yatırdı. Niyə çöldə yerdə yatırdı, niyə? Niyə? Ona görə ki, atası içirdi, öz dostlar danışlarına gətirirdilər. Evə. Otururdular, hər öz evinə otururdu, içirdi bu qız uşağıdır. Qız uşağını söyürdü, döyürdü. Bu uşaq mənim evimdə aylarla qalırdı, yaşayırdı. Atasının qorxusundan gedmirdi evə. Can. Xanıma bir sualım var yəni. Xanım, dinləyirsiniz bizi? Necə? Bizi dinləyirsiniz yəqin ki. Büyükşünas danışır sizdən, buyurun. Büyükşünas, buyurun. Eşitmirik. Eşidir. Xanım, bəs siz bu faktı bilirdiniz, indiyənə qədər niyə məlumat vermirdiniz? Bəs neçə vaxtda? Yox, biz necə olmuşdu, dediyimdə, mən bu qılşar deyirdi ki, atamdır. Deyirdi, yaxşıdır, atamdır. Bəs iki heç nə olmaz. Biz ələcək, həqiqət yaxşı olacaq, həqiqətən elə olurdu. Atası işirdi doyunca, gördü ki, daha oca halı yoxdur. Yox, onları başa düşdürmək, siz mənim sualıma aidiyyəti üzrə cavab. Deyirəm, bunu bilirdiniz. İndiyənə qədər siz bu efirə niyə müraciət edib bu məlumatı vermirdiniz? Nə üçün alınmadı? Bu uşaq yalvarırdı ki, heç nə heç kəsə deməyin, hər şey yaxşıdır. Atası gəlirdi, uşağını götürürdü. Eliniz bəy, çünki çox ciddi iddialı, bu ciddi bir məsələdir. Hər şey yaxşı idi, atası uşağı sudan qaralırdı, deyim alırdı. Bir ay, iki ay keçirdi, bu uşaq bu yeni başlayırdı. Deyirdi ki, gəl zəng elə, əhal var, əmiyyə zəng elə, gəlsin, aparsın səni. Yox, olmaz, atası məni öldürəcək. Yazıq da bu uşaq dedi ki, yalvarırdı, heç kəsə deməyin, nə olar, atamdır mənim, heç kəsə deməyin. Bu çox ciddi. Mənim aparalım, cəstoma istəmirəm. Can, görsünüz ki, mən onların evində də oldum, o heç mənə də bu haqda heç nə bildirməyəm. Dəfindən qabaq görəsən, yəni mərhumu ekspertiz aparıblar, yoxsa yox? İndi onu, bütün bunların sualı, bu sualları biz ünvanlayacaq. Təbii ki, biz bunu araşdıracaq. Bəli. Mən təşəkkürümü bildirirəm sizə, xanım. Çox sağ olun, vətəndaş mövqeyinizi bildirdiniz. Və digər insanlar var orada, qonşulardan kim var yanınızda? Mənim başqa bir qonşum da var. O yaxşı gördü ki, bu uşaq mənim evimdə yaşaya-yaşaya, bu uşaq üçün məktəb əməliyyatı hamısını alırdım mən. Siz alırdınız. Bu da ata. Atanın evində atanı kim bilirdiniz də, qonşusu kim bilirdiniz bizdə? Aydındır. Təşəkkür. Ata yalan. Anca yalandan başqa heç nə. Bir qeyrət bu ata deyil. Aydındır.